Ordu və təhsil. Dövlət büdcəsində hər iki strateji sahəyə təxminən eyni. Özü də böyük məbləğdə vəsait nəzərdə tutulur. Azərbaycanın ərazi bütövlüyü, sərhədlərimizin toxunulmazlığı, ordumuzun qüdrəti Prezident İlham Əliyev üçün nə qədər önəmlidirsə, təhsil sahəsinin inkişafı da bir o qədər əhəmiyyətlidir. Hər vaxtınız xeyir. Bugünkü buraxılışda daha nələr görəcəksiniz? Azərbaycan dövlətinin ən vacib prioritetləri, uğurla həyata keçirilən mükəmməl təhsil strategiyası, neft kapitalının insan kapitalına yönəldilməsi prosesi davam edir. Azərbaycanda təhsil ən prioritet sahələrdən biridir və dövlətin həyata keçirdiyi siyasətin mərkəzində dayanır. Yeniləşən Azərbaycana yeni məktəblər, sürətlə qurulan müasir təhsil infrastrukturu. Təqribən 17 il ərzində həqiqətən Azərbaycanda bir məktəb boomu var, bir təhsil boomu var, bir elm boomu var. Pandemiyanın çətin şərtləri altında davam edən yeni layihələr. Cənab Prezidentin gəlişi sevinç doğurdu. Nəinki məndə, bütün kollektivimizdə, şagird, valideyn, ətraf əhali sevindi, alqışlayırdılar Cənab Prezidenti. Yeni dərs il ərəfəsində istifadəyə verilən ən müasir təhsil müəssisələri. Dövlətimizin bu cür qayğısı bizi daha da ruhlandırır, daha gözəl işləməyə, şagirdlərimizi daha yaxşı oxumağa, daha böyük nailiyyətlərə imza atmağa ruhlandırır. Mənim nəvələrim bu il bu məktəbə gələcəklər. Mən gəldim bu məktəblə tanış olmağa. Belə baxdım, heyran qaldım. Sağ olsun bizim dövlətimiz üçün belə şərait yaradıbdır, belə məktəblər üçün. Bir əldə kitab, digərində silah. Şagirdlərin hərbi hazırlığı diqqət mərkəzində. Ölkə gəncliyi yüksək hərbi vətənpərvərlik ruhunda tərbiyə olunur. Hərbi xidmətə hazır olmalıdırlar, yüksək mənəvi psixoloji duruma hazır olmalıdırlar, fiziki hazırlığa malik olmalıdırlar. Heç bir layihə təxirə salınmır. Şəhər infrastrukturu durmadan yenilənir. Belə keçid bizdə olmamışdı. Olmamışdı. Birinci proyektdən başqa yerlərdə də istifadə edə bilərsiniz. İlham Əliyev insanların sağlamlığı və sosial rifahı ilə yanaşı rahatlığını da düşünür. Hər dəfə buradan keçəndə valla Allahımızdan o prezidentimizə belə can sağlığı arzuluyor ki, bizə şərait yaradıb belə. Vətəndaş məmnunluğu ön planda. Belə layihələrin olması, insanlar üçün şəraitin olması, düzəldilməsi gözəl bir şeydir. Əlbəttə çox çətin idi. Nə qədər saatlarla dayanırdım, maşının keçməsini gözləyirdim. Şükür Allaha ki, bunu düzəltdilər. Pandemiyadan sonrakı dövr üçün yeni iqtisadi hədəflər. Prezidentin yaratdığı yeni iqtisadi şura milli iqtisadiyyatın artım tempini daha da yüksəldəcək. Şuranın fəaliyyəti həyata keçiriləcək və işlər birbaşa ölkə prezidentinin nəzarətində olacaq. Bu da təbii şura tərəfindən dayanıqlı iqtisadi inkişafın formalaşması ilə bağlı daha səmərəli fəaliyyətin həyata keçirilməsinə imkan yaradacaq. Ölkədə növbəti dərs ili başlayır. Son illər cəmiyyətin bütün sahələrində olduğu kimi təhsil sahəsində də böyük uğurlar əldə edilib. Çünki təhsilin inkişafı Azərbaycanda prioritet istiqamətlərdən biri, bəlkə də birincisidir. Prezident İlham Əliyev ölkəmizdə təhsilin inkişafına həmişə böyük diqqət göstərib və bu siyasət bu gün də qətiyyətlə davam edir. Dövlət başçısının bu istiqamətdə reallaşdırdığı sistemli islahatlar təhsil sahəsini müasir hədəflərə doğru aparır. Ümumiyyət, siz tamamilə doğru qeyd etdiniz ki, Azərbaycanda təhsil ən prioritet sahələrdən biridir və dövlətin həyata keçirdiyi siyasətin mərkəzində dayanır. Bu da təsadüfü deyil, çünki cənab Prezident İlham Əliyev bəyan etmişdi ki, biz yeni müasir Azərbaycan dövləti qurmalıyıq və bu dövlət yüksək texnologiyalara əsaslanan bir dövlət olmalıdır. Yüksək informasiya texnologiyalarına sahib bir dövlət olmalıdır. Bunun üçün də prioritetlər müəyyənləşdi və qarşıya da əsas məqsəddən biri kimi cənab prezidentin irəli sürdüyü bir tezis və gerçəkləşdirdiyi bir siyasət dayandı. İnsan kapitalının formalaşdırılması. Bu baxımdan da hesab edirəm ki, Azərbaycanda ardıcıl surətdə, məqsəd yönlü şəkildə, çox ciddi şəkildə təhsil sahəsində islahatlar aparılmışdır. Azərbaycanda yeni tipli məktəblər tikilməyə başladı.
Təkcə bu dövr ərzində Azərbaycanda mövcud olan 4400-dən artıq məktəbin 3500-ü ya yenidən tikilmiş məktəbdir, ya da əsaslı şəkildə təmir olunmuş məktəblərdir. Və müasir dövrün tələblərinə cavab verən və hər bir Azərbaycan vətəndaşına üçün təhsil əl çatan etmək məqsədi ilə modul tipli məktəblərin tikilməsi də məhz cənab prezidentin təşəbbüsüdür. Modul tipli məktəblərin tikilməsi, yaradılması imkan verdi ki, ən ucqar kəndlərdə belə çox müasir tələblərə cavab verən, bütün maddi texniki baza ilə təchiz olunan məktəblər tikilsin, həm təhsil alanların, həm də təhsil verənlərin istifadəsinə verilsin. Son 17 ildə Prezident İlham Əliyevin neft kapitalını insan kapitalına çevirmək istiqamətində atdığı qətiyyətli və gələcəyə hesablanmış addımlar Azərbaycan təhsil sisteminin də kompleks inkişafına zəmin yaradıb. Əlbəttə ki, təhsilin keyfiyyətinin artırılmasında məktəb infrastrukturunun yenilənməsi böyük əhəmiyyət daşıyır. Odur ki, bu illər ərzində Prezident İlham Əliyevin əsas hədəflərindən biri yeni məktəb binalarının tikintisi, mövcud məktəblər üçün əlavə korpusların inşası, onların əsaslı təmiri, müasir avadanlıqlarla təminatı, ümumilikdə infrastrukturun demək olar ki, tam yenilənməsi olub. Təqribən 17 il ərzində həqiqətən Azərbaycanda bir məktəb boomu var, bir təhsil boomu var, bir elm boomu var. Azərbaycan bütün çətinliklərə baxmayaraq elm və təhsil sahəsində öndə gedir. Azərbaycanın kifayət qədər dünyada qəbul olunan elm adamları var, təhsil adamları var və bugün Azərbaycanın məktəblərində təhsillə bağlı, təhsil strategiyası ilə bağlı dövlət, hökumət hansı məsələləri qoyubsa, Azərbaycan müəllimləri də, yəni Azərbaycanın belə deyək ki, bu istiqamətdə uzun illər boyu təcrübə olan insanlar da şərəflə yerinə yetirir. Prezidentin qarşıya qoyduğu vəzifə yaxın bir il ərzində ölkədəki qəzalı vəziyyətdə olan bütün məktəblərin tamamilə yenidən qurulmasıdır. Tam əminliklə demək olar ki, tezliklə bu prosesdə uğurla başa çatacaq. Təsadüfü deyil ki, bu ilin dövlət büdcəsində təhsil sahəsi üçün nəzərdə tutulan xərclər demək olar ki, hərbi məqsədlər üçün ayrılan vəsaitə bərabərdir. Bu, çox əhəmiyyətli məqamdır. Göründüyü kimi, Prezident İlham Əliyevin siyasətində ordu quruculuğu və təhsilin inkişafı bərabər tutulur və hər iki strateji sahə daim məxsusi diqqətdə saxlanılır. Bütün bunlar dövlətimizin gələcəyimizə, təhsilimizə verdiyi böyük dəyər və önəmdir. Bir sözlə, Prezident İlham Əliyev dövlətin bütün potensial imkanlarını təhsil sahəsinin müasirləşdirilməsi və inkişafı istiqamətinə yönəldir. Bu yaxınlara qədər, əgər biz fəxrlə deyirdiksə, 800 milyondan biz 2 milyard yarıma büdcədən təhsilə vəsait ayırırıq, artıq bu ildən başlayaraq təhsilə ayrılan vəsait, ordu quruculuğuna ayrılan vəsait 3 milyardı keçir. Yəni bu onu göstərir ki, orduya nə qədər böyük diqqət qayğı varsa ki, bu bizim təhlükəsizliyimizi, ərazi bütövlüyümüzü, müstəqilliyimizi qoruyan bir güclü rəşadətli ordu yetişdirmək lazımdır. Eyni ilə o orduda xidmət edəcək, bu dövlətə xidmət edəcək hər bir azərbaycanlı vətəndaşını yetişdirmək də ən prioritet bir sahədir. Ona görə də hesab edirəm ki, bu istiqamətdə atılan addımlar hamısı konkret hədəflərə yönəlib, böyük nailiyyətlər əldə edilibdir. Məsəl üçün, bu yaxınlarda birinci vice-prezident Mehriban xanım Əliyevanın təşəbbüsü və eyni zamanda Heydər Əliyev fondunun təşəbbüsü ilə dövlət biznes əməkdaşlığı əsasında yalnız sahibkarlar tərəfindən ən müasir tələblərə cavab verən Bakı şəhərində təhsil alan tələbələr üçün bir gözəl yataqxana tikilib istifadəyə verildi. Həmən yataqxanada 800-dən artıq tələbə yaşaya biləcək orada müasir kitabxanası, onun hər bir şəraiti və bu mehmanxana tipli çox gözəl müasir bir yataqxanadır. Və əlbəttə bu təşəbbüslər davamlıdır, ardıcıldır. Son aylarda dünyada hökm sürən dəhşətli pandemiyanın ölkəmizə də mənfi təsirlərinə, iqtisadi geriləməyə, maliyyə problemlərinə baxmayaraq, Azərbaycan dövləti heç bir sosial layihənin təxirə salınmasına imkan verməyib. Xüsusən də müasir təhsil infrastrukturunun yaradılması prosesi ön planda saxlanılıb. Çünki dövlət, şəxsən Prezident İlham Əliyev təhsil sistemini strateji, ən vacib sahə kimi hədəfləyir və bu istiqamətdə ciddi işlər görülür.
pandemiya dövründə təhsil necə olmalıdır? Bəli, mən sizdən tam razıyam. Bugün insanların canını qurtarmaq üçün bütün dövlətlər çalışır, bütün səhiyyə sistemi çalışır, bütün təbliğat onun üzərindədir. Amma Azərbaycanın xoşbəxti bilirsiniz harasındadır. Azərbaycanın hər yerində yeni məktəblər açılır. Həm də hansı məktəblər? O məktəblər açılır ki, şagird onu səbirsindən gözləyir, tələbə onu səbirsindən gözləyir və bu açılışların baş qəhrəmanı kimdir? Azərbaycanın dövlət başçısı, Azərbaycanın birinci vitse prezident. Bu nəyi göstərir? Dövlət bir tərəfdən, dövlət başçı, əhalinin sağlamlığı üçün əlindən gələn edir. Hətta modul xəstəxanaların tikilməsi üçün aylərə ehtiyac olmadı. İllərə ehtiyac olmadı. Yəni, qısa müddət ərzində bu Azərbaycanın hər bir bölgəsindən quruldu və bunun da müsbət nəticələr görünür. Amma bununla yanaşı, təhsillə bağlı son dövrdəki olan Azərbaycanın ayrı-ayrı bölgələrində, Bakı şəhərində ən müasir tələblərə cavab verən məktəblərimizin açılması nəyə göstərir? Dövlət bir mənalı olaraq insan kapitalını qiymətləndirir. Yeni dərs il ərəfəsində bir sıra ali təhsil müəssisələrinin yeni korpuslarının açılışı, həmçinin Bakı şəhəri və ətraf qəsəbələrdə yeni təhsil müəssisələrinin istifadəyə verilməsi dövlət siyasətinin əyani göstəricisidir. Açılışlarda bir qayda olaraq Prezident İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyevanın şəxsən iştirak etməsi, verilən tapşırıqların hansı səviyyədə yerinə yetirilməsi ilə yerindəcə tanış olmaları təhsilə göstərilən yüksək diqqət və qayğının növbəti təzahürüdür. Hətta pandemiyanın bütün dünyanın öz cəngini aldığı bir dövrdə belə dövlət təhsilə xüsusi diqqət yetirdi. Və bu layihələr heç bir layihə təxirə salınmadı. Heç bir layihələr dayanmadı. Məktəblərin tikilməsi, təmir edilməsi, maddi texniki bazanın yaradılması, ADA Universitetinin açılması, yeni korpusun açılması, ÜNEK-in yeni korpusun açılması, yeni məktəb binalarının açılması. Bunlar hamısı göstərdi ki, Cənab Prezident bəyan etdiyi kimi, pandemiyaya baxmayaraq bizim heç bir layihəmiz dayanmayacaq. Xüsusilə də sosial layihələrimiz dayanmayacaqdır. Və eyni zamanda bu dövrdə prioritet olaraq Cənab Prezident bəyan etdi ki, birinci növbədə bizim üçün insanlarımızın sağlamlığıdır. Əhali tərəfindən bu çox yüksək qiymətləndirilir. Ən son hadisəni mən demək istəyərdim. Cənab Prezident Nizami rayonunda 251 sayılı səhv etmək məktəbin açılışına getmişdi, yeni korpusun. Bu köhnə bir zamanda tikilmiş məktəb idi. Çox müasir, gözəl bir məktəb orada inşa olunur, yeni korpuslar, hər bir təchizatı var. Və orada ətrafda yaşayan çox mərtəbəli binalarda əhalinin coşqu ilə prezidenti qarşılaması, onu salamlaması, öz sevinclərinin bölünməsi bu onu göstərir ki, xalqda prezidentin siyasətinə böyük etimad və xalqda prezidentə böyük bir məhəbbət var. Və hesab edirəm ki, bax, bu böyük məhəbbət, bu böyük inam, etimad bizə imkan verir deyə ki, bu günləri Azərbaycan çox sürətlə, inamla irəliyə doğru inkişaf edir və Azərbaycanın təhsili də bugünkü onun inkişafını kifayət qədər təmin edir. Bu günləri bütün bunlar deməyə əsas verir ki, dövlət yaranmış hər hansısa bir şəraitdən asılı olmayaraq hər zaman öz vətəndaşının yanındadır, onun qayğısına qalır və təhsil də daimi onun diqqətindədir və sürətlə inkişaf edəcəkdir. Cənab Prezidentin gəlişi sevinç doğurdu. Nəinki məndə, bütün kollektivimizdə, şagird, valideyn, ətraf əhali sevindi, alqışlayırdılar Cənab Prezidenti. Ondan da o müsbət enerjini aldıq. Çox çətin zamanda, bilirsiniz ki, indi karantindir, pandemiya vaxtı, o vaxt tapıb bu möhtəşəm korpusu bizim şagirdlərimizə əlməqan edib, biz çox sevindirir bu hadisə və Cənab Prezident nəinki bugün korpusla il boyu o ölkəni tanıyaq şagirdlərimiz gedib Gəncəyə, Naxçıvana, yəni o da bir layihədir, Prezident ona da dəstək olub. Bir çox layihələri, dünən bir sualı çox məni
sevindirdi. Deyir ki, müəllimlərin sayın soruşdu, şagird nisbətin soruşdu. Və dedi ki, maaşları necədir? Yəni, qayğıya qalır müəllimlərin qayğısına. Çox şad oldu, çox qurur hissi ilə. Dünən məktəbimizin açılışı oldu, yeni korpusun. Cənab Prezident şəxsən iştirak elədi açılışda. Bizim 36 minə yaxın fondumuz var. Dərsliyimiz, bədii ədəbiyyatımız, digər resurslarımız. İndi yeni korpusda bizə bir gözəl bir otaq verilib. Böyük təşəkkürümüz bizim prezidentimizə, cənab prezidentimizə. Yəni ki, bizə belə bir korpus tikildi. Biz böyük təşəkkür eləyirik. Məktəbin həm müəllimi kimi, eyni zamanda övladlarım bu təhsil kompleksində təhsil aldıqları üçün bir valideyn kimi sevincimin həddi hüdudu yoxdur. Bu geniş, gözəl, müasir təhsil korpusunu ərsəyə gətirməklə bizə sevinç bəxş edən cənab prezidentimiz İlham Əliyev cənablarına, birinci vitse prezidentimiz Mehriban xanım Əliyevaya həm öz adımdan, həm də məktəbimizin kollektivi adından öz dərin təşəkkürümü bildirirəm. Əvvəlki şərait, deyim ki, sizə çox müəyyən çətinliklərimiz vardı. Uşaq sıxlığı, yəni otaq çatışmamazlığı, çox çətinliklərimiz olurdu. Amma indi bu məktəb çox gözəl, yəni belə deyim, həm otaqların sayının çox olması bizi çox sevindirir. Biz ümid varıq ki, bu cür məktəbdə təhsilin səviyyəsi də əvvəlkindən fərqli olacaq. Müəllimlərin iş şəraiti yaxşılaşacaq. Burada zəngin kitabxana, laboratoriyalar, hərbi kabinetlər, sinif otaqları, daha gözəl bir sabahdan, daha gözəl bir təhsilimizin daha gözəl bir sabahından xəbər verir. Biz bunun üçün başda dövlətimizə, dövlətimizin rəhbəri İlham Əliyev cənablarına, birinci xanım vitse prezident Mehriban Əliyevaya dərin minnətdarlığımızı bildiririk. Dövlətimizin bu cür qayğısı bizi daha da ruhlandırır, daha gözəl işləməyə, şagirdlərimizi daha yaxşı oxumağa, daha böyük nailiyyətlərə imza atmağa ruhlandırır. Mənim nəvələrim bu il bu məktəbə gələcəklər. Mən gəldim bu məktəblə tanış olmağa. Belə baxdım, heyran qaldım. Sağ olsun bizim dövlətimiz üçün belə şərait yaradıbdır, belə məktəblər tikib. Azərbaycandakı məktəblərin hamısı gözəldir. Bakı şəhərindəki məktəblərin hamısı gözəldir. Çox gözəl şərait yaradıblar. Hamısına yaradan əllər var olsun. Hamısına təşəkkür eləyirəm. Prezidentimizə təşəkkür eləyirəm ki, belə gözəl şərait yaradıbdır. Belə gözəl şərait yaradı. Belə məktəblərdə oxumağa nə var ki? Belə məktəbdə oxuyan uşaqlar gərək professor olsun. Ən azından professor olmalıdırlar. Təşəkkür eləyirəm prezidentimizə, təşəkkür eləyirəm. Bax, bu müəllimələrə uğurlar arzulayıram. Bu məktəbdə şagirdlərin hamısına uğurlar arzulayıram. Təhsil sahəsinin inkişafında birinci vitse prezident Mehriban Əliyevanın da rolunu, bu istiqamətdəki fəaliyyətini xüsusi vurğulamaq lazımdır. Heydər Əliyev fondunun yeniləşən Azərbaycana yeni məktəb proqramı çərçivəsində inşa edilən və müasir avadanlıqlarla təchiz olunan məktəblər bu tədbirlərin ancaq bir hissəsidir. Bu bir reallıqdır ki, dövlət qayğısı təhsildə keyfiyyətin yüksəldilməsinə zəmin yaradır. Daha yüksək hazırlıqlı nəsillərin yetişdirilməsi işinə güclü təkan verir. Bu həssas münasibətin nəticəsidir ki, infrastruktur durmadan yenilənir. Təhsilin keyfiyyəti yüksəlir. Təhsil işçilərinin sosial rifahı ilbə-il yaxşılaşır. Məktəblərimizdə bu günləri həqiqətən də çox gözəl şərait yaranıbdır. Buna parlaq nümunə deyə bilərəm ki, bu günlərdə cənab prezident İlham Əliyev ilə birinci vitse prezident Mehriban xanım Əliyevanın həm İqtisad Universitetinin yeni korpusunda həm ADA Universitetində olarkən Mehriban xanım Əliyeva UNEK-in yeni korpusunda bir gözəl ifadə işlətdi.
Dedi, belə bir universitet görəndə adam yenidən oxumaq istəyir. Və bu günlər Azərbaycan təhsili hər bir gəncdə, hər bir insanda yaşından asılı olmayaraq, onun uğurları hər kəsdə yenidən oxumaq, öyrənmək bir istəyi yaradır. Təhsilimizin bu səviyyəsinə görə biz əlbəttə ilk növbədə cənab prezidentə borcluyuq, onun gördüyü işlərə. Uzun illərdir ki, erməni işğalına məruz qalan, müharibə şəraitində yaşayan Azərbaycan cəmiyyətində hərbi vətənpərvərlik ruhunun daha da yüksəldilməsi, gənc nəslin vətənə, dövlətə və xalqa layiqli vətəndaş kimi yetişdirilməsi istiqamətində təhsil müəssisələrinin rolu əvəzsizdir. Bugün hər bir təhsil ocağının, hər bir müəllimin əsas vəzifəsi yeniyetmə və gəncləri düzgün istiqamətə yönəltmək, onları milli ruhda tərbiyə etmək və Azərbaycanın suverenliyi naminə istənilən çətinliklərə hazır olmağı bacaran nəsil kimi yetişdirməkdir. Azərbaycanın dövlət başçısının dediyi kimi, biz elə bir vətəndaş yetişdirməliyik ki, o öz vətənini sevsin, öz vətəndən ölsün, dünyanın harasında olursa olsun, Azərbaycanla bağlı düşünsün, Azərbaycan həqiqətlərini dünyaya yaysın. Vətən, səni qorumağa hazıram, sənin yolunda hər cür, hər şey etməyə hazıram devizlə biz gərək Azərbaycan gəncliyini yetişdirək. O gəncliyi ki, bir əlində kitab, bir əlində silah ki, o vətənini qoruya bilsin, Azərbaycanın ərazi bütövlüyünü təmin edə bilsin və Azərbaycanın üçrəngli bayrağı Azərbaycanın hər yerində dalğalansın. Çünki bugün artıq Azərbaycan 30 yılından əvvəlki Azərbaycan deyil, güclü bir Azərbaycan, güclü Azərbaycanın dövlət başçısı, Azərbaycanın ən müasir silahları və Azərbaycanın güclü ordusu. Bütün bunlar onu göstərir ki, xalq və dövlət rəhbəri bir yerdə olanda, vətən üçün, torpaq üçün çalışanda Azərbaycan öz uğurlarını əldə edir və Azərbaycanın problemləri aradan qalxır. Əgər diqqət yetirsək, görərik ki, son illərdə istifadəyə verilən bütün orta məktəb binalarında ayrıca hərbi sinif otaqları yaradılır. Hərbi dərslərdə əyani vəsaitlərdən geniş istifadə edilir, silah-sursatdan istifadə qaydaları tədris olunur. Torpaqları düşmən işğalında olan ölkənin təhsil sistemində bu siyasətin yürüdülməsi xüsusi əhəmiyyətli məsələdir. Odur ki, Prezident İlham Əliyevin təhsil işçiləri qarşısında qoyduğu ən vacib vəzifələrdən biri budur. Sevindirici hal ondan ibarətdir ki, yeni tikilən məktəblərdə xüsusi hərbi otaqların olması, hərbi haqqında anlayışların orada plakatlarda əks edilməsi, kitablarda əksini tapması, sonra bizim milli qəhrəmanlarımızın haqqında məlumatların geniş şəkildə şagirdlərə çatdırılması əsas məsələlərdən biri kimi ortaya qoyulmuşdur. Bir neçə gün bundan öncə Azərbaycan Respublikasının prezidentinin yeni məktəbin açılışında biz xüsusi bunu gördük. Xüsusi hərbi otağın yenə müasir tələblərə cavab verən otaqların hazırlanması bir nümunədir. Bu bütün Azərbaycan məktəblərində olmalıdır, ali məktəblərdə olmalıdır. Çünki biz müharibə şəraitində yaşayırıq. Nəyə görə ki, qarşımızda duran əsas məsələlərdən biri Qarabağın işğaldan azad edilməsi məsələsidir. Ona görə gənclərimizin qarşısında duran əsas məqsədlərdən biri ondan ibarətdir ki, onlar hərbi xidmətə hazır olmalıdırlar, yüksək mənəvi psixoloji duruma hazır olmalıdırlar, fiziki hazırlığa malik olmalıdırlar. Prezident İlham Əliyev verdiyi vədlərə əməl edir. Dünyanın ən inkişaf etmiş ölkələri bütün layihələri təxirə salaraq yalnız iqtisadiyyatlarını qorumağa çalışdıqları bir vaxtda Azərbaycan dövləti gələcəyə inamla addımlayır. Heç bir layihə ixtisar edilmir. Müasir infrastruktur layihələrinin icrası uğurla davam etdirilir. Azərbaycan vətəndaşlarının rahat və problemsiz həyatını təmin etmək, insanlarda məmnunluq yaratmaq üçün zəruri addımlar atılır. Pandemiya dövründə də Azərbaycanda və xüsusən də paytaxtda infrastrukturun inkişafı ilə bağlı proqramların reallaşması davam etdirildi. Həm piyada keçidlərinin istifadəyə verilməsi, eyni zamanda həm nəqliyyat infrastrukturunun genişləndirilməsi və digər sektorlarda infrastrukturun birbaşa dəstəklənməsi həyata keçirilir. Və nəticə itibarilə paytaxt üçün infrastrukturun formalaşması və inkişaf etməsi həm də iqtisadi baxımdan əhəmiyyətlidir. Bu, bir tərəfdən təbii ki, vətəndaşlarımızın bu infrastrukturun istifadə etməsi, faydalanmasına imkan verir. Son illər
paytaxt daxil olmaqla ölkədə infrastrukturun inkişafı müşahidə olunur. Dövlət büdcəsinin bu istiqamətə ayrılan vəsaitlərin optimal şəkildə xərclənməsi və bütövlükdə prosesin ölkə rəhbərinin diqqət mərkəzində olması paytaxtın infrastrukturun artıq yeni mərhələyə qədəm qoymasına imkan yaradıb və nəticə itibarilə bu da təbii ki, şəhərin inkişaf baxımından çox vacib hesab olur. Bu baxımdan təbii ki, proses və infrastrukturun inkişafı ilə bağlı aparılan tədbirlər həm pandemiya, həm post-pandemiya dövründə davam etdiriləcək və təbii ki, bu bir daha təsdiq edir ki, ölkədə, beləcə də paytaxtda infrastrukturun daha da inkişaf etdirməsi prioritet məsələlər sırasındadır. Ötən həftə Prezident İlham Əliyevin Mərdəkan-Zaqulba avtomobil yolunda yeni yerüstü piyada keçidini istifadəyə verməsi paytaxt sakinləri üçün növbəti hədiyyə oldu. Bu yeni keçid inşa edilərkən ətrafda yaşayış massivinin, orta məktəbin yerləşməsi nəzərə alınıb. İnsanların yolu rahat keçməsi üçün belə bir müasir, həm də möhtəşəm görünüşə malik keçid dikilib. Belə keçid bizdə olmamışdı. Olmamışdı. Birinci proyektdən başqa yerlərdə də istifadə edə bilərsiniz. Allah kömək olsun o tikənlərin, prezidentimizin. Bax, bu gördüyüm bir yolda, bu məhlədən, bəlkə də 10 adam maşın vurdu. Yayda bizim işə gelib gəlməyimiz mümkün deyildi. İndi çox yaxşı, çox rahat. Hər dəfə buradan keçəndə, valla, Allahımızdan o prezidentimizə belə can sağlığı arzuluyor. Bizə şərait yaradıb belə. Çox təhlükəlidir bu yol. Uşaqlar üçün, qocalar üçün, qadınlar üçün. Yəni, fikirləşin ki, hamilə qadınlar keçə bilmir. Bax, belə hadisələr baş verirdi. Ona görə insanların ürəyincə oldu ki, rahatçılıqdırlar. Yenə göstərdilər ki, xalqların yanındadırlar. Əvvəl təhlükəlidir yoldan keçmək, amma indi daha asan olur da, yəni insanların baxımından deyək. Çox sağ olsun, yəni minnətdarıq. İndi yaxşıdır, Allaha şükür, Allah prezidentimizin canı sağ eləsin. Allah köməyində dursun. Cəmat bir həyatçı gelir, gəlir. Rahatçılıqdır. Allah prezidentimizin canı sağ eləsin. Çox qəşəkdir, rahatlı istifadə edirik. Əvvəl çətin idi, indi şükür. Yaxşıdır. Allah canlarını sağ eləsin. Əlbəttə çox çətin idi. Nə qədər saatlarla dayanırdım, maşının keçməsini gözləyirdim. Şükür Allaha ki, bunu düzəltdilər. Allah kömək olsun, biz dedimsə də Allah can sağlığı versin. Çox sağ olsunlar hər şeyə görə. Mən tez-tez keçirəm burada. Həmişə qoxa-qoxa keçirdim, indi şükür edirəm. Çox sağ olsunlar, hamısı. Maşınlar gedirdi, hakinlər keçəmirdi oradan yoldan. Nəsə bir hadisə törənirdi. İndi amma yaxşıdır, yəni. Keçirir normal, rahat keçirir. Allah canlarını sağ eləsin, Allah köməkləri olsun. Yəni, biz üçün belə abadlaşdırırlar. Belə layihələrin olması, insanlar üçün şəraitin olması, düzəldilməsi gözəl bir şeydir. Biz belə şeyləri olmasını istəyirik, həqiqətən də gözəldir. Gözəl fikirdir. Allah prezidenti bizə can sağlığı versin. İnşallah gələcək üçün yaxşı olacaq. Çox rahatdır, yəni keçmək çox rahatdır. Başqa vaxt maşınla çoxundan keçə bilmirdi, yəni çətin idi. Amma indi rahat keçib gələ bilmişik. Yaxın var, məktəb var, biraz uzaqdır amma bizə. Amma ki, yəni keçidən keçib rahat maşınını gedə bilirik. Son aylarda dünyada pandemiya nəticəsində yaranan dərin iqtisadi böhranın mənfi təsirləri demək olar ki, bütün ölkələrdə hiss olunur. Sirr deyil ki, Azərbaycan iqtisadiyyatı da xarici iqtisadi şoklara məruz qalır. Lakin milli iqtisadiyyatımız güclü və dayanıqlı olduğundan geriləmə minimum səviyyəsindədir. Azərbaycan dövləti faktiki olaraq heç bir beynəlxalq qurumdan maliyyə dəstəyi almadan beynəlxalq böhranla öz gücünə mübarizə aparır. Prezident İlham Əliyev pandemiyadan sonrakı dövrdə iqtisadi geriləmənin qarşısını almaq, müsbət dinamikanı qoruyub saxlamaq və artım tempini yüksəltmək üçün hökumət qarşısında ciddi vəzifələr qoyub.
Ötən həftə dövlət başçısının İqtisadi Şuranın yaradılması haqqındakı fərmanı da məhz post-pandemiya dövrünün iqtisadi hədəflərini müəyyənləşdirməyə hesablanıb. Burada əsas məqsəd milli iqtisadiyyatımızın beynəlxalq rəqabət qabiliyyətinin gücləndirilməsi, iqtisadiyyatın neft gəlirlərindən asıllığının minimuma indirilməsi, ölkədə makroiqtisadi və maliyyə sabitliyinin qorunmasıdır. Bu fərmanın icrası heç şübhəsiz ki, növbəti 10 illikdə ölkəmizdə sosial-iqtisadi rifahın yüksəldilməsi üçün iqtisadiyyatın 2 qat artımının təmin edilməsinə gətirib çıxaracaq. Şura yalnız pandemiyanın təsirləri minimlaşdırması və ya xarici şoklar baş verən zaman onların təsirini azaltmaq deyil. Eyni zamanda bütövlükdə post-pandemiya dövründə həm digər xarici şoklar aktiv olmayan dövrlərdə dayanıqlı iqtisadi inkişafın formalaşmasına dəstək olacaq. Bir tərəfdən şura tərəfindən mövcud sektorlar üzrə real vəziyyətin qiymətləndirilməsi aparılacaq. Bu təbii ki, həmin sektorlar üzrə həyata keçirəcək tədbir və layihələrin reallaşdırılması baxımından çox vacibdir. Eyni zamanda bu imkan verəcək ki, şuranın əsas məqsədlərindən də biri investisiya mühitinin daha da yaxşılaşdırılması, xarici investisiyaların cəlb edilməsi, eyni zamanda özəl sektorun sərmayə qoyuluşlarının artırılmasına nail olması və fərqli sektorlarda olan məsələlərin öyrənilərək həmin problemlərin aradan qaldırılması ilə bağlı tədbirlərin həyata keçirilməsinə xidmət edəcək. Və nəticə itibarən bu bir tərəfdən sahibkarlıq subyektlərinin dövlət dəstəyinin artırılması, digər tərəfdən investisiya mühitinin daha da yaxşılaşdırılması yolu ilə xarici sərmayənin cəlb edilməsi və yeni şeylərin yaradılması, məşğulluğun təmin edilməsi və formalaşmış mövcud infrastrukturun dəyərə çevrilməsinə imkan yaradacaq. Eyni zamanda şuranın illik 2 dəfə ölkə prezidentinin hesabat verməsi də şuranın fəaliyyətinin səmərəliyini artıracaq faktorlardan biri olacaq. Çünki bu birbaşa ondan xəbər verir ki, şuranın fəaliyyəti həyata keçiriləcək işlər birbaşa ölkə prezidentinin nəzarətində olacaq. Bu da təbii şura tərəfindən dayanıqlı iqtisadi inkişafın formalaşması ilə bağlı daha səmərəli fəaliyyətin həyata keçirilməsinə imkan yaradacaq. Azərbaycan dövləti bütün imkanlarını yalnız və yalnız vətəndaşların həyat və sağlamlığına, insanların yüksək sosial rifahının təmin edilməsinə, əhalinin rahatlığına, təhlükəsizliyinə və məmnunluğuna yönəldir. Prezident İlham Əliyevin fəaliyyətinin başlıca amalı budur. Bugünlük bu qədər. Gələn həftə yenə görüşərik.